Sınaq 14. Bizə deyir ki, eyni tektonik zonada yerləşən silsilələr. Gəlin yadımıza salaq. Tektonik zonalar ön Qafqaz çökməsi, Böyük Qafqaz qalxması, Kür tektonik çökməsi, Kiçik Qafqaz qalxması və Araz Cavan platforması. Yəni Araz tektonik çökməsinə bölünür. Dərələyəz bildiyiniz kimi Naxçıvanda Kiçik Qafqaz qalxmasında. Murovdağ bilirsiniz Kiçik Qafqazın özündə qalxmadı, amma Qovdağ hardadır? Böyük Qafqaz tektonik qalxmasına görə yanlışdır. Talış doğrudur, Kiçik Qafqaz qalxması, Qarabağ silsiləsi Kiçik Qafqaz qalxması, Zəngəzur Kiçik Qafqaz qalxması. Cavab nədir? B bəndi. Yoldaşlar, C-də Ləngəbiz Böyük Qafqaz qalxması, Ərət Böyük Qafqaz qalxması, Provoramma Kiçik Qafqaz tektonik qalxmasındadır, yanlışdır. Peştəsər Talış düz olsa da Kiçik Qafqaz qalxması, yan silsilə Böyük Qafqazdadır, yanlışdır. Vulkanik yayla Murğuz düz olsa da bunlar Kiçik Qafqaz qalxması, Niyaldağ Böyük Qafqazdadır, yanlışdır. Tapşırıq aydındır. Yoldaşlar 2. Ölkə əhalisi sayı 6 milyon nəfər, illik təbii artım 90 min nəfərdir. Sadə bir tənasüb. 6 milyon nə qədər olacaq? 6 milyon olacaq 90 min. Düz. 1000 nəfərə nə olacaq yoldaşlar? 1000 nəfərə x. Bu x-i biz əllə eləyəndə 90 milyon bölü 6 milyon olur. Cavab neçə nəfər eləyir? 15 nəfər eləyir. Cavabımız nə bəndi? A bəndi 2-də. 3-ə baxırıq yoldaşlar. 3-ə siz görürsünüz ki, AB məntəqələri arası temperatur fərqinin 3 selsi olduğu verilib. Mən onu hündürlüyə çevirərəm. 1000-ə nə yazacağım gözəl yoldaşlar? 1000-ə 6 selsi, 3 selsiyə nə? X. X bərabərdir 500 metrə. Əgər A ilə B arası 500 metrdirsə, mən horizontallara baxanda aradan neçə boşluq var? 2 dənə boşluq var. 500-ü böləcəm neçəyə yoldaşlar? 500-ü böləcəm 2-yə. Cavab neçədir? 250 metr. Kəsmə yüksəkliyi də tapdım gözəl insanlar. Ondan sonraki proses lap rahatdır. Çayın düşməsini hesablayın deyir. Biz burada çayın düşməsini hesablamaq üçün biz çayın başladığı yeri görürük. Və Mənsəbin gölün də görürük səviyyəsini. Arada neçə boşluq var? Gəlin sayaq. 1, 2, 3, 4, 5, 6 dənə boşluq var. 250-ni vuracaq neçəyə? 6-ya. Yoldaşlar, cavab neçədir? 1500. Deməli, çayın düşməsi nə qədər imiş mənbədən Mənsəbə? 1500 metr. Cavabımız nə oldu? C. Amma göl, bunu dəniz yazsa daha yaxşı olardı. Dənizin səviyyəsi 0 metrdir. Göl 0 metrdə olmaya da bilər. Aydın olduğuna görə burada biraz sıxıntı var. Bunu göl əvəzinə nə yazmalıydılar? Dəniz yazmalıydılar. Yaxşı mı? Ya da yazmalıydılar ki, göl dəniz səviyyəsindədir. Bəli. 4. Xəritə sıxımda rəqəmlərlə verilmiş ərazilər üçün ümumi cəhət. Yoldaşlar, verilən ərazilər daha çox tropik xəttlərinin nəyinə düşür? Arasına, düzdür. Bu yerlər isti yerlərdir, doğrudur mu? İndi baxaq. 4-də bizə sualda deyir ki, ümumi xüsusiyyətləri. Sutkalı temperatur amplitudun çox olması. Uşaqlar, amplitud əsasən səhralarda daha çox olur. Bunlar burudlu yerlər. İntensiv fiziki aşıbı da səhralarda olur. Amma meşələr geniş yayılıb fikri, təbii ki, burada 4-cü xüsusiyyətdə meşələr söhbəti yoldaşlar biz 3-sün deyə bilmərik. Çünki orada ekvatorial qurşaq tam zolaq əmələ gətirmir. Orta illik temperaturun yüksək olması, bəli, baxın, bu D variantını götürə bilərik. Niyə? Tropiklər arasında orta illik temperatur nə olur? Yüksək olur. Deməli, növbəti suala baxırıq. Növbəti sual belədir. 5-ci test tapşırığı. 5-də bizə deyir ki, maksimum mütləq rütubətlik neçə qram ola bilər kolbada? 15, hə? Amma hava nə qədər su buxarı var? 3 qram. Vəssalam, bizə nisbi rütubət tap deyir, sadə bir tənasüb. 15 qram 100%, 3 qram nə? X faiz. Bu nəyə bərabərdir yoldaşlar? 20%. Doğru cavabımız nə variantı? Y variantı. Qutardı getdi. Əkinçilik üçün əlverişsiz ərazilər. Uşaqlar, əlverişsiz təbii ki, soyuq yerlər. Tundra, ekvatorialda ifrat rütubətlik və bataqlıqlar. 1, 4, 5. Variant nə variantı? D variantı 6-cı sualda. 7-yə baxırıq. Gözəl yoldaşlar, burada siz sxemdə görürsünüz ki, litosfer tavasından, qərbdən gələn litosfer tavası şərqdəkinin altına neyinir? Gömülür. Bu okean tavası ilə materik tipli litosfer tavalarının təmas zonasıdır. Bu zonanın da xüsusi adı var. Buna nə deyirlər? Subduksiya zonası. Sualda bizə deyir ki, sxemə uyğunluğu müəyyən. Tavalar, Naska və Cənubi Amerika, coğrafi obyekti isə nə ola bilər? Ant dağları. Cavabımız nə variant oldu 7-də? A variantı. Bəli. Yoldaşlar, 22 və 3-cü saat qurşun orta meridianlar arası məsafə ekvatorusu. Orta meridianları tapmaq üçün əvvəl 22-ni tapaq. 24 çıx 22. Vur 15, 30. 30 nə uzunluq amma? Qərb. 3-cü saat qurşağını tapaq. 3 vur 15 neçə elədir yoldaşlar? 45 şərq uzunluğu. İndi baxın. Biri qərb, biri şərq. 30 plus 45 neçə elədir yoldaşlar? 75 dərəcə. 75 dərəcənin məsafə olaraq ekvatorda nə qədər olduğunu tapmaq üçün 75-i neçəyə vururuq? 111. O da eləyir yoldaşlar 8325. Doğru variantımız C variantı. 9-a baxırıq yoldaşlar. Qanı qayırsal fiziki coğrafi rayonuna aid olmayan xüsusiyyətlər soruşur. Qışı quraq keçən mülayim isti düzdür. Dağ-çəmən landşaftı yox. Bura düzən meşələridir, intrazonalı. Şirin qurumsual səthə yaxındır, bu düzdür. Yay quraq keçən mülayim isti yanlışdır. O Lənkəran ovalı və Talışdağ ətəklərində, Böyük və Kiçik Qafqazın cənub şərqlərindədir. Qərzaqlı meyvə düzdür. Qoz fındıq, şabalıd. Amma okean səviyyəsi aşağıda olma söhbətidir. Səhvdir. Okean səviyyəsi aşağıda Kür Araz ovalığının müəyyən hissəsidir. Cavab oldu verilənlərdən 2, 4, 6 variant D.
Ona baxırıq yoldaşlar. Əmtəəlik tipli kənd təsərrüfatı deyəndə intensiv əkinçilik və heyvandarlıq nəzərdə tutulur ki, daxili tələbatı tam ödəsin və satıla bilsin. Cavab olacaq intensiv inkişaf yolu. Onda cavab nədir? A. 11-ə baxırıq. Doğru sıraları müəyyən edin. Yoldaşlar, çaylar və eroziya bahisi, yəni mənsəbi. Tərtərara tökülür, kürə, doğrudur. Həkərara tökülür, araza, doğrudur. Mazımçay kürə tökülmür. Mazımçay, Katexçay qanığa tökülür. Viləkçay Xəzərə tökülür, doğrudur. Türyançay Əyricaya tökülmür, birbaşa kürə tökülür. Ona görə də cavabımız oldu verilənlərdən 1, 2 və 4. Variant Y variantı. Növbəti suala baxırıq. Eyler-Venn diaqramına uyğun bəndlər. Avrasiya və Şimali Amerika. Qədim Lavrasiya qurusunun parçası olmaları ortaq cəhətdir. 1. Bir neçə qədim və cavan platformadan ibarətdir Avrasiya. Birinciyə gedəcək 2. Ərazinin bütün iqlim qurşaqları formalaşmışdır. Yoldaşlar, bütün iqlim qurşaqları Avrasiyadır. Yəni söhbət şimal yarımkürəsini demək istəyir. Burada şimal sözünü unudublar. Çünki niyə? Cənubda olan iqlim qurşaqları burada yoxdur. 3. Sonra 4-cü dövr buzlaşmasının izləri qalmaqdadır. İkisində də var. Bu gedəcək ortaq cəhət. 4. Qərb hissəsində çaylar qısa və gürsuludur. Şimali Amerika əslində onlara da çox qısa demək düzgün deyil. Çünki orada Yukon, Kolumbiya, Colorado çayları var. Bu ifadədə o qədər belə deyim də ideal bir ifadə deyil. Mitchell zirvəsi təbii ki Şimali Amerika. Cavab 2, 3, 5, 6, 1, 4. Variant D variantı. Aydın oldu. Sualda müəyyən qüsurlar var. 13'ə baxırıq. Yalancı urbanizasiya var idi, bir də suburbanizasiya. Enine inkişaf yalancı urbanizasiyadır. Hansı ki, kəndlərdə işsiz qalan əhalilərə axın edirdi. Şəhərlərə. Ona görə də burada doğru cavab olacaq 13-də A variantı. Sosial infrastrukturun zəif inkişafına baxmayaraq şəhərlərin sahəsinin neynəməsi, genişləməsi. Bu yalancı urbanizasiya. 14-ə baxırıq. Uşaqlar, kserofit dağ çəmənlikləri Azərbaycanda 2 yerdə idi. Biz dedik 1. Yağıntının inversiyasına görə, yəni yuxarıya doğru azalmasına görə. Talış dağları, bir də kontinentallığa görə Zəngəzurda. Cavab B 14-də. 15-ə baxırıq. 15-də yanlış ifadəni müəyyən edin deyir. Yoldaşlar, Azərbaycan bəzi faydalı qazına potensial ehtiyac kimi müəyyən edilmişdir. Məsələn, Ceylançölün nefti, doğrudur. Braziliya, Avstraliya dəmir fizasiyyatı zəngindir, doğrudur. Qərbi Avstraliya yarası, Braziliya yarası. Külək enerjisi tükənən söhbət səhvdir. Demişdik, qabarma çəkilmə, külək, geotermal və günəş elektrik. Bunlar tükənməyən alternativ enerji növləridir. Cavab nə oldu? C. 16. Əlvan metal filizlərinin mövcud olduğu ərazilər. Əlvan metallar biz dəmir, manqan, xrom atırıq. Dəmir, manqan və nəyə atırıq? Xromu. Xromit əlvan yox, qara metallurgiyada istifadə olunur. Ona görə də yoldaşlar, 16-nın bizdə doğru cavabı olacaq nə? Diqqətlə fikir verin. 1. Kəlbəzərdə nə var müəllim? Civə var. 4. Zəngilanda nə var? Qızıl var. Vejnali. 5. Yoldaşlar, Gədəbəydə, Qoşa və ya Daşkəsəndə nə deyə bilərsiniz? Alunit mədənləri. Cavab oldu yoldaşlar nə? 1, 4, 5. Onsuz da 2-də, 3-də və 6-da filiz ehtiyatları mövcud deyil. Bunu da rahatlıqla tapa bilərdiniz. Yoldaşlar, 17 sadədir. Gecənin uzunluğu 12 saat nə qədər deyir? 20 dəqiqə. O zaman mən 24-dən 12 saat 20 dəqiqəni çıxsam, mənə qalır 11 saat 40 dəqiqə gündüzün uzunluğu. Hə yoldaşlar? Günəşin çıxma və batma anlarını müəyyən edin. 11 saat 40 dəqiqəni yarıya bölə bilərəm. Yarıya böləndə nə qədər edir yoldaşlar? 5 saat neçə dəqiqə? Yarıya böləndə. 5 saat 30 oradan 20 dəqiqə 40-ın yarısı 20. 5 saat 50 dəqiqə eləyir 5.50. Deməli gözəl yoldaşlar, söhbət nədən gedir? 12.00 bilirsiniz günorta vaxtıdır. Bir dəfə ondan 5.50 çıxacaqsınız, bir dəfə də üstünə 5.50 gələcəksiniz. 12.00-dan 5.50-ni çıxanda nə qalır? Gəlin çıxaq. 6. Nə qədər elədi? 6, 10. Toplayanda nə edir yoldaşlar? Əlbəttə ki 17.50 qutardı getdi. Doğru cavabımız yoldaşlar nə oldu? Əlbəttə ki B variantı. 17-ci sualın cavabı B. 18-ə baxırıq. Arid denudasyon relif. Hamımız əzbər bilirik. İlk quraq və parçalanma hesabına yaranır. Bedlendlər, yarğanlar, qobular. Karları yaradır yeraltı sular. Karlar sirklər. Karlar sirkləri yaradır eksarasiya, buzlaqlar. Kars mağaraları, Kars qıflarını, sürüşmələri yaradır yeraltı sular. Kraterlər isə əlbəttə ki vulkan konusunun zirvəsindəki qıf şəkilli çökəkliklərdir. Endogen qüvvə. Cavab 3, 4, 5 variant nə variantı? D. 19-a baxırıq. Beynəlxalq ərzaq təhlükəsizliyi konsepsiyasına aid deyil. Yoldaşlar, əlbəttə ki, içməli suyunun keyfiyyətinin müəyyən edilməsi ərzaq konsepsiyasının işi deyil. Amma qida məhsullarının qiyməti, əhali gəlinin ortalıq səviyyəsi çünki alıcılıq qabiliyyətinə təsir edir. Dövlət ərzaq resursları, eyni zamanda ərzaq məhsullarının istehsal səviyyəsi təbii ki, bunlar aiddir ərzaq konsepsiyasına. İçməli suyun keyfiyyəti aid deyil. Cavab nə oldu 19-da? A. 20-yə baxırıq. 20-də bizə 4 iqtisadi rayon verib. Deyir ki, bir xarici ölkə ilə həmsərhəddir. Yoldaşlar, Şərqi Zəngəzur 2-dir. Mərkəzlərin ümumiyyətlə sərhəd deyil. Abşeron xızı sərhəd deyil xarici ölkə ilə. Lənkəran, Astara. Bir yana getdi bala. B. 2 xarici ölkə ilə həmsərhəddir. Şərqi Zəngəzur. Söhbət hardan gedir? Ermənistan və İran. A.
Deməli, gözəl yoldaşlar, 1-ə nə getdi? D. 1-ə getdi nə? D. 2-ə nə getdi? A. Kimya, neft kimya. Neft kimya verilənlərdən olacaq Abşeron xızı C. Əsasən quru subtropik meyvələr olacaq mərkəzi aran B. Deməli, DA, CB. DA, CB variantımız nə oldu? B bəndi. Tamamilə doğrudur. 21-ə baxırıq. Elm tutumlu sənaye sahələri. Uşaqlar, elm tutumlu olması üçün yüksək ixtisaslı kadrlar olmalıdır. İnkişaf etmiş ölkələr 1 Almaniya, 2 Cənubi Koreya və 5 ABŞ. Doğru variantı oldu verilənlərdən Y variantı. Bəli. 22. Yağıntıların miqdarının daha çox olduğu inzibati rayonlar. Biz burada dağlıq inzibati rayonları seçəcəyik. Yoldaşlar, siz bura baxanda Azərbaycanda ən çox yağıntı düşürdü Böyük Qafqazın cənub yamacında, bir də Lənkəran, Astaraya. Burada verilənlərdən Masallı, Lənkəran, Astara olmadığı üçün Böyük Qafqazın cənub yamacını seçəcəyik. 1000 ilə 1600 mm. Balakan, Zaqatala, Qax. 22-də cavab D bəndi. 23-ə baxırıq. Yer səthində en 40 kilometr, uzunluq 60 kilometr olan sahə bir bölünsün 2 milyon miqyası xətt neçə santimetr kvadrat olar? Əvvəl 40-ı vuracaq 60-a ki, həqiqi sahəni tapaq. Nə qədər elədi yoldaşlar? 2400 kilometr kvadrat. Bunu biz bölməliyik. Miqyasın kəmiyyətini tapaq. 20-nin nəyinə? Kvadratı. 20-nin kvadratı. 400. Vəssalam. 2400 bölünsün. 400 yoldaşlar. Cavab 6. 6 santimetr kvadrat. 24-ə baxırıq. Sual belədir. Ekvatorial iqlim qurşağını tropik iqlim qurşağından fərqləndirən xüsusiyyətlər. Buludluluğun çox olması 1. Buxarlanma qabiliyyətinin yüksək olması səhvdir. Tropiklərdə daha yüksəkdir, hava daha istidir. Fiziki aşınma tropiklərdə intensiv gedir. Zəngin bitki örtüyü 4, alçaq təzyiq 5. Çünki ekvatorda qalxan hava alçaq, tropikdən hava yüksək təzyiqdir. Cavab 1, 4, 5. Tapşırıq aydındır 24-də. 25-ə baxırıq. Hind okeanına aid olan yarımadalar. Yoldaşlar, Labradorun sahilləri sakit və Atlantikdir. Kiçik Asiya Atlantika aiddir. Çünki Aralıq dənizi və Mərmərə dənizləri Qara dənizlə əhatə edən, bu da Atlantikin daxili dənizləridir. Türkiyədən söhbət deyək, Kiçik Asiya yamacı. Somali doğrudur 3. Bəli, Ərəbistan doğrudur 4. Priney yanlışdır. Aralıq dənizi və Biskay körfəzinə görə olacaq Atlantik okeanı. Hindistan doğrudur. Düzgün cavablarımız 3, 4 və 6-dır. 26-ya baxırıq. Sual belədir. Konstitusiyalı monarxiya ölkələri. Uşaqlar olacaq 1 İsveç, 6 Böyük Britaniya və 3 Myanma. Çünki bircə saniyə, bəli, düzdür. Çünki Myanma, Tayland, Kamboca, Malayziya olmalıdır. Yox. Tayland, Kamboca, Malayziya konstitusiyalı monarxiyadır. Myanma konstitusiyalı monarxiya deyil. Myanma və Malayziya bunlar şeydir. Mütləq yox. Federativ ölkədir. Amma Myanma monarxiya deyil. Orada monarxiyalar Tayland, Kamboca və Malayziyadır. Aydın oldu. Onlar konstitusiyalı monarxiyadır. Brunei isə mütləq monarxiyadır. Myanma monarxiya deyil. Ona görə yoldaşlar, burada cavab olacaq verilənlərdən 1 və 6. 1 və nə? 6. Bunun etalonda da yəqin ki, cavabını səhv veriblər. 3 yanlışdır orada. 27-yə baxırıq. Qəhvəyi torpaqlar, tundra və bir də bozqonur torpaqlar. Yoldaşlar, burada vəziyyət belədir. Siz bilirsiniz ki, qəhvəyi torpaqlar konkretdir. Subtropik iqlim qurşağının nəyi olacaq? Çoxyarpaqlı meşə ölkəlikləri özü Türkiyədə. Bir ənə getdi. B. Tundra qleyli subarktikdədir. Tundra meşə tundra Saxa-Yakutiyada. Yəni 2 ənə gedəcək. D. Bozqonur səhra yarım səhralardadır. Ona da uyğun gələcək Türkmənistan. Yəni C. 1D, 1B, 2D, 3C. Keçdik növbəti suala. Azərbaycan qərb ölkələri birləşən nəqliyyat kommunikasiya xəttləri üzərində yerləşən, nəqliyyat kommunikasiya, bəli, qara və əlvan metal filizləri ilə zəngin olan iqtisadi rayon əhalisi 596 min nəfər, sahəsi isə 5,27 min kilometr kvadratdır. İqtisadi rayon təbii şərait və təbii onun iqtisadi inkişafına müsbət təsir edir. Mətnə əsasən iqtisadi rayon və onun ərazisindən keçən beynəlxalq əhəmiyyətli neft-qaz kəmərlərini müəyyən edin. Yoldaşlar, bu iqtisadi rayonumuzun adı olacaq Gəncə, Daşkəsən iqtisadi rayonu. Gəncə Daşkəsən iqtisadi rayonunun ərazisindən keçir birinci neft kəmərlərinə baxsaq. Ən məşhur hansıdır? BTC, Bakı Tbilisi, Ceyhan, bir də Bakı nə? Supsa. Bakı nə yoldaşlar? Supsa, sırf Gürcüstana gedən. Bəli, deyəcəm. Bu neft kəmərləri. Ondan sonra gəlir Bakı Tbilisi, Ərzurum, BTE, yəni Bakı Tbilisi, Ərzurum qaz kəməridir. Əlavə olaraq TANAP, bir dənə layihələri var idi. TAP, qutardı getdi. Mətnə əsasən iqtisadi rayon əhalisinin, ölkə əhalisinin neçə faizini təşkil edir? Uşaqlar ölkə əhalisinin sayını verib bizə. 10 milyon nə qədər? 10.120 min nəfər. Bunu nə götürəcək? 100%. Əhali burada nə qədərdir? 596 min. Bu nə olacaq yoldaşlar? X%. X-i biz buradan tapırıq. Nə qədər eləyir yoldaşlar? Təxminən təqribən 6%. Təqribən 6%. Sonra bizə burada sıxlığı tap deyir.
Hansı ki 596 mini biz böləcəyik yoldaşlar sahəyə 5270-ə. Yəni orada bizə verib 5 tam %27 min. O min sözünün yanına yazdım da elə bil ki. Bu da təqribə eləyəcək yoldaşlar 113 nəfər. Neçə nəfər? 6% 113 nəfər. Sonra sualda bizə deyir ki, İqtisadi rayona aid təsərrüfat sahələrini cədvəldə yazın. Yoldaşlar, birinci əlvan metallurgiya deyə bilərik. Əlvan metallurgiya. İkinci, biz bura deyə bilərik tikinti materialları istehsalı, tikinti materialı istehsalı. Üçüncü, biz bura deyə bilərik bəli maşın qayırma sahələri. Maşın qayırma. Ondan sonra 4. Biz bura deyə yüngül, bir də əvvəlcə əlbəttə ki, yüngül yeyintini biz hər yerə dedik ki, yaza bilərik. Yüngül yeyinti. İndi kənd təsərrüfatı. Birinci, burada heyvandarlıq var, konkret. Heyvandarlıq. İkinci, burada əlbəttə ki, üzümçülük var. Sonra yoldaşlar biz deyəcəyik, burada kartofçuluq var. Kartofçuluq. Bəli, taxılçılıq Azərbaycan olsa hər yerdə var. Sonra 4. Tələsmir. Burada pambıqçılıq konkret bir yerdədir. Goranboyda pambıqçılıq. Bir də yoldaşlar taxılçılıq. Taxılçılıq da biz dedik ki, Azərbaycan bütün iqtisadi rayonları üçün yaza bilərsiniz. Aydındır suallar. Vəssalam.